maşınları palçıqla maskalıyırdı. Arxa işıqlanma deyildi, şüşələri palçıqla sıvırdıq ki, yəni düşmən görməsin. Ay ışığı olurdusa sevinirdi ki, nə yaxşı bu gün ay ışığı var. Kənarda onda özümü təhlükəsiz hiss edirdim. Amma maşının içində maşın gördülərsə sıra zatırdılar. Sanitar maşından gəlirik. Bu vaxtı böyürdən binam yotum uçmağın istəyirdim. Gördüm ki, keçdi. Arxadan bir nəvər qayıtdı ki, bəs ad günü mübarək. Dedim, necə ad günü mübarək? Dedi ki, bəs hiss etmədim, böyrümüzə düşdü. Düşəndən sonra biz baxdıq ki, maşını deyişib qərbə. Bəzən maşının gəlmədiyi yerlərdə biz kilometrajla, şəxsiyyətlə, müəyyən bir cığırla xərəyi çıxarda bilirdik. Yaralanmış döyükçülərimiz, tibb işçilərini görəndə sevinirdilər ki, ən azından bunlara yardım göstərəcək, yəni bunların həyatını xilas eləyəcək bir insanları görürlər. Tapşırıq vaxtı biz səngərdə sipər vəziyyətində idi. O məndən qabaqda, qarşı tərəfi baxanda o məndən qabaqda idi. Bir də ona fikir verdim ki, Mikayılov Orxan üzü gövdəsini mənə doğru sipər elədi. Soruşam ki, Orxan, niyə beləyirsən? Deyir ki, sən həkimsən, sən burada bir dənəsən, sən hamımıza lazımsan, mən ölsəm də olar.